Azərbaycan millisində Can Nidibiyazi dövrü başa çatdı. Bununla bağlı qərar AFFA İcraiyyə Komitəsinin fövqəladə iclasında qəbul edilib. Müqaviləsi bu ayın sonuna dəy olan 67 yaşlı İtalyalı mütəxəssisin yığmamızda işlədiyi dövr və verdiyi nəticələr böyük suallar doğurur. Onun rəhbərliyi ilə 39 görüşdə cəmi 10 qələbə qazanan və son olaraq Belçikallara 0-5 hesabı ilə uduzan komandamız Avro 2024-ün seçmə mərhələsində qrup 4-cüsü oldu. Bu maçdan sonra Debiazinin jurnalistlərimizə hörmətsizliyi isə səbir kasasını daşırdı və məşqçinin öz istəyi də nəzərə alınmaqla onun müqaviləsinin yenilənməməsi qərarı alındı. Hazırda isə hər kəsi yalnız bir sual maraqlandırır. Millimizin yeni baş məşqçisi kim olacaq? Bəs sizcə, yığmamızın sükanı kimə həvalə olunmalıdır?